Erməni silahlı qüvvələri Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz rayonu Hacalı kəndi istiqamətində növbəti dəfə təxribat törədib. Azərbaycan Müdafiə Nazirliyi bildirir ki, atəşkəs rejiminin kobud şəkildə pozulması nəticəsində Gizir Əliyev Renat Eldaroğlu yaralanıb. Hərbi qulluqçuya dərhal tibbi yardım göstərilib, hazırda onun həyatı üçün təhlükə yoxdur. Bugün Bakının azad edilməsindən 102 il ötür. 1918-ci il sentyabrın 15-də Nuri Paşanın rəhbərliyi etdiyi Qafqaz İslam Ordusu və Azərbaycan Korpusu Bakını erməni bolşevik işğalından azad edib. Bugün Azərbaycanda məktəb və universitetlərdə dərslərə start verilib. Dərslər Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunda həftədə 2 dəfə, digər şəhər və rayonlarda isə həftədə 3 dəfə keçiriləcək. Rusiyanın müxalifət lideri Aleksey Navalny'nin xəstəxanadan ilk fotoları yayılıb. Bu barədə o özünün Instagram hesabında paylaşım edərək bildirib. Stat, mən hələ də çox şey edə bilmirəm, lakin dünən bütün günü özüm nəfəs almışam. Heç bir kənar müdaxilə olmadı, hətta boğazıma sadə havalandırma da edilmədi, deyə Navalny yazıb. Beyrutda növbəti yanğın hadisəsi baş verib. Yanğın məşhur memar Zahir Hadid'in layihəsi əsasında inşa edilən binada başlayıb. Binanın tikintisinin bir neçə il əvvəl başladığı və başa çatmaq üzrə olduğu bildirilir. Yanğın söndürənlər alovu söndürüb. Bugün Azərbaycanda daha 114 nəfərdə koronavirus infeksiyası aşkarlanıb, 2 nəfər ölüb, 138 nəfər isə sağalıb.